işğal edilmiş torpaqlarımızın azad olunması uğrunda Azərbaycan ordusunun apardığı qətiyyətlə əks-hücum əməliyyatı davam edir. Elə əməliyyatların ilk günündən Füzulinin Qaraxanbəyli, Gərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı kəndləri, Cəbrayıl rayonunun Böyük Mərcanlı və Nüzgar kəndləri azad edilib. Bundan əlavə Murov dağ silsiləsində yerləşən düşmən postları dağıdılaraq yüksəkliklər geri alınıb. Oktyabrın 3-də şanlı ordumuz Tərtər rayonunun Suquvuşan, Talış kəndlərini, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy və Quyaç kəndlərini, Füzuli rayonunun Aşağı Əbdürrahmanlı kəndini azad edib. Oktyabrın 4-də isə Cəbrayıl şəhəri və 9 kəndin işğaldan azad olunması xəbəri cəmiyyətdə ifadə olunmaz hisslər yaratdı. Hər bir azərbaycanlı bu qələbəni, uğurları qürur və fəxrlə dilə gətirdi. Prezident İlham Əliyevin apardığı uğurlu siyasət informasiya savaşında Azərbaycanın haqq səsinin dünyaya çatdırılmasında ardıcıl çıxışları istər yerli media, istər xarici telekanallara müsahibələrində toxunduğu mühüm məqamlar, Ermənistana dərs verən ifadələr hər bir azərbaycanlının ürəyindən xəbər verir. Ona olan inam etibarı artırır, qələbəyə ümidi maksimuma çatdırır. Elə dünən xalqa müraciətində qeyd etdiyi kimi, Cəbrayılın işğaldan azad edilməsi Ermənistana, onun havadarlarına dərs olmalıdır. Mən hadisələrdən əvvəl demişdim, orada təxribat törətdi, dərs verdik, dərs olmadı. Burada təxribat törətdi, dərs verdik, dərs olmadı. Nəhayət bu dəfə təxribat törətdi, dərs verdik, indi dərs oldu deyə Prezident İlham Əliyev bildirib. Dövlət başçısı müraciətinin son cümlələrində zəfər çalacağımızı qətiyyətlə ifadə edir. Bizim tariximizdə bir çox şərəfli anlar olub, hadisələr olub, qələbələr olub. Onların sırasında bugünkü hadisələr xüsusi yerdədir. Biz ədaləti bərpa edirik, ərazi bütövlüyümüzü bərpa edirik, Azərbaycan xalqının ümidlərini doğrulduruq və bundan sonra da doğruldacağıq. Biz haqlıyıq, biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Hazırda Azərbaycan cəmiyyətində böyük ruh yüksəkliyi var. Bütün cəmiyyətimiz, xalqımız bu məsələdə yekdil mövqedədir. Ölkə prezidenti, Ali Baş Komandan cənab İlham Əliyev və rəşadətli ordumuza güclü dəstək nümayiş etdirir. Ermənistan isə uğursuzluğa düçar olub, bununla belə təcavüzkər mahiyyətindən əl çəkmir. Azərbaycanın iri yaşayış məntəqələrini strateji əhəmiyyətli mülki obyektləri hədəf almaqla təcavüzkər niyyətini yenidən ortaya qoyur. Terror təşkilatlarına xas şəkildə davranış sərgiləyir. Ermənistan silahlı qüvvələri Azərbaycanın Gəncə, Bərdə, Beylaqan və digər şəhərlərində mülki insanların sıx məskunlaşdığı ərazilərə raketlərlə hücum edir. Bu, Ermənistanın siyasi hərbi rəhbərliyinin zəifliyini və çaxnaşmada olduqlarını göstərir. Bütün bu proseslərin fonunda erməni cəmiyyətində neqativ nüanslar pik həddə çatmaqdadır. Hakimiyyətlə xalq arasında uçurum dərinləşir. Koronavirusa yoluxma kütləvi hal alıb. Təkcə son sutka ərzində yeni növ koronavirus infeksiyasına 571 yoluxma faktı qeyd alınıb. Sosial-iqtisadi müstəvidə vəziyyət sürətlə pisləşir. Erməni mediası yazır ki, real vəziyyət Nikol Paşinyan iqtidarının yaratma siyasətinin ölkənin inşafı naminə hansısa uğurlu addım ata bilməməsinin konkret göstəricisidir. Əhali təşviş içindədir. Döyüşlərdə itkilərin sayı cəmiyyətin etirazlarını artırır. Valideynlər övladlarını cəbhəyə göndərmək istəmir. Bütün bunlar hakimiyyətə qarşı narazılığı daha da artırır. Azərbaycan xalqı isə işğaldan azad olunan hər qarış torpağın sevincini yaşayır. Valideynlər övladlarını döyüşlərə qürur hissi ilə yolluyor. Bütün ölkə üzrə orduya dəstək, çağırışlar var. Bu bizim gözlədiyimiz anlardır. İnanırıq ki, Azərbaycan ordusu tarix yazmağa davam edəcək. Bu önde görseler sürerler.